Ömrünün çox hissəsini Cümhuriyyət tarixinin araşdırılmasına sərf edən professor təqdim olunan çox cildin məhz bu araşdırmaların bəhrəsi olduğunu vurğulayıb. Tədbirə qatılan iştirakçılar kitabla bağlı fikirlərini bölüşüb, müəllifə uğurlar arzulayıblar. Şir Məmməd Hüseynovun kitablarında Cümhuriyyət tarixində müsbət və ya mənfi mənada rol oynamış şəxslərin səsi duyulur. Bu fikirləri millət vəkili akademik Rafael Hüseynov, tədqiqatçı alim professor Şir Məmməd Hüseynovun Azərbaycan qəzetində parlament hesabatları və şərhlər 3 cildliyinin təqdimat mərasimində deyib. Mətbuat Şurasının sədri, millət vəkili Əflatun Amaşov isə vurğulayıb ki, Cümhuriyyət tarixinin görkəmli araşdırmacısı professor Şir Məmməd Hüseynov elmi fəaliyyəti dövründə bir sıra qiymətli və fundamental elmi əsərlər ərsiyə gətirib. Mən həmişə Şir Məmməd müəllimə müraciət edəndə Əhməd bəy Ağoğlu'nun təbirincə adi ruh hallandırıram. Doğrudan da Şir Məmməd müəllim, siz bizim üçün mükəmməz ali bir ruhsunuz. Azərbaycan qəzetinin baş redaktoru deputat Bəxtiyar Sadıqov isə Cümhuriyyət qurucularının bu yolda mislisiz fədakarlıq göstərdiklərini önə çəkib. Bu çox cildiyi Cümhuriyyətin 100 illiyinə böyük töhfə kimi dəyərləndirib. Bu xalq cümhuriyyətini yaradanlar, o dövrün insanları, dahiləri, universal zəka sahibləri, böyük qəlb sahibləri, vətənpərvər insanlar çox acı bir talih yaşadılar. Bu insanlar xaricdə yaşayası oldular. Ağır, məşəqqətli bir yoxsul ömür sürdülər. Çətinliklərlə üzləşdilər. Amma əqidələrindən dönmədilər.